Paytaxtda isə 44 yaşlı kişi bıçaqlanıb. Hadisə Nəsimi rayonu 4-cü mikrorayon Mircəlal küçəsində qeydə alınıb. Rüstəm Əhmədov naməlum şəraitdə bıçaqlanıb. Çoxlu qan itirən yaralı ətrafdakı insanların köməyi ilə xəstəxanaya çatdırılıb və əməliyyat olunub. Həkimlərin sözlərinə görə Əhmədovun vəziyyəti ağırdır. Nəsimi rayon polis idarəsi 19-cu polis bölməsi tərəfindən hadisə yerinə araşdırma aparılır. Yaralını dindirmək mümkün olmadığından qanlı olayın hansı səbəbdən baş verdiyi və kim tərəfindən törədildiyi hələlik məlum deyil. Faktla əlaqədar cinayət işi açılıb.